Əl-Vaqiyə Vaqiyə surəsi Məkkədə nazil olmuşdur. 96 ayədir. Bağışlayan və mehriban Allahın adıyla. Həmin hadisənin, qiyamətin baş verəcəyi zaman, onun baş verməsində yalan yoxdur və kiminsə onu yalan sayması, layiqli iş deyil, alçaldan və ucaldandır. Yaradılış aləmini alt-üst edən, sonra küfr və itaətsizlik əhlini alçaldan, təqva və iman əhlini ucaldandır. Bu yerin həmin titrəyişi ilə möhkəm titriyəcəyi zaman, dağlar möhkəm dolandırılacaq, və parçalanacaqdır. Beləliklə, dağınıq toz halına düşəcəkdir. Və siz, üç dəstəyə bölünəcəksiniz. Birinci dəstə, sağ tərəf əhli. Nədir sağ tərəf əhli? Səadət və xoşbəxtlik təcəssümü. İkinci dəstə, sol tərəf əhli. Nədir sol tərəf əhli? Şər və bədbəxtlik təcəssümü. Üçüncü dəstə. İmanda öncül, təqvada qabaqcıllar. Onlar Allahın dərgahına yaxın olanlardır. Onlar nemət dolu cənnət və bağlarda olacaqlar. Böyük bir dəstə keçmişlərdən, keçmiş məsumlardan, bir azı da sonrakılardan, son ümmətin məsumlarından, qızıldan toxunmuş, daş-qaşla bəzədilmiş və bir sıraya düzülmüş taxtlar üzərində, onlara söykənmiş halda bir-biri ilə qarşı-qarşıya. Onların dövrəsində təravət və cavanlığı həminşəlik olan və qolbağı taxmış oğlanlar dolanacaqlar. Çeşmədən axan şərab küzələri, bardaqları və piyalələri ilə. Ondan, o şərabdan nə başları ağrıyar, nə də ağıllarını itirərlər. Və seçdikləri meyvələrlə və meyilləri çəkən quş əti ilə. Və orada onlar üçün ağ dərili, iri gözlü gözəl qadınlar vardır. Sədəfdə gizlənmiş inci kimi ki, nə rəngi dəyişib, nə də kiminsə əli toxunub onlara. Dünyada etdiklərinin, yaxşı əməllərin mükafatı olaraq, həmin cənnətlərdə əsla bihudə və günah sözlər eşitməyəcəklər. Salamun əleyk, səlamun əleykdən başqa. Sağ tərəf əhlinə gəldikdə isə, nədir sağ tərəf əhli? Əməl dəftərləri sağ əllərinə verilmiş mübarəklər, tikansız sidr ağacları bağları içərisində, meyvələri bir-birinin üstündə oturmuş banan ağacı və uzanan daimi kölgəlik və şəlalələrdən tökülən su və növ, rəng və xüsusiyyətləri baxımından firavan meyvələr. Nə tükənəndir, nə də istifadəsi qadağan. Hündür və bir-birinin üstünə salınmış döşənəcəklər və ya xasiyyət və gözəlliyi çox üstün olan zövcələr. Əlbəttə, biz onları məxsus xilqətlə, doğulmaqdan ayrı bir yolla, möcüzəvi şəkildə və yaxud dünyadakı mömin qoca qadınların yaradılışını yeniləşdirməklə yaratmışıq. Beləliklə onları həmişəlik olaraq bakirə etmişik. Həm də ərlərini sevən və ya bir-biri ilə, yaxud ərləri ilə yaşıd. Bunların hamısı
sağ tərəf əhli üçündür. Onların böyük bir dəstəsi keçmişlərdən, keçmiş ümmətlərdən və böyük bir dəstə də sonrakılardandır, son ümmətdəndir. Sol tərəf əhlinə gəldikdə isə, nədir sol tərəf əhli? Əməl dəftərləri sol əllərinə verilmiş bədbəxtlər. Onlar içlərinə nüfuz edən odun və qaynar suyun hərarəti içərisində və qatı qara tüstünün kölgəsindədirlər. Nə sərindir, nə də istirahət etmək üçün xeyirli və yararlı. Həqiqətən onlar bundan əvvəl dünyada əyyaş nemət sahiblərindən idilər və həmişə Allahın əhdlərinə qarşı böyük vəfasızlıqlara israr edirdilər və deyirdilər, məyər biz ölüb torpaq və sümük parçaları olduqdan sonra doğrudan mı dirildiləcəyik? Bizim ata-babalarımız da dirildiləcəklər? De, şübhəsiz əvvəlkilər də, sonuncular da mütləq məlum günün, qiyamətin vədə yerinə tərəf toplanılacaqlar. Sonra siz, ey peyğəmbərlik və qiyaməti inkar edən azğınlar, mütləq görünüş, dad və iyi pis olan zəqqum ağacından yiyəcəksiniz. Beləliklə qarınlarınızı onunla dolduracaqsınız. Onun üstündən qaynar su içəcəksiniz. Susuzluğa düçar olmuş dəvə kimi içəcəksiniz. Bu, cəza günü onlara göstərilən ilk xidmətdir. Sizi biz yaratmışıq. Bəs nə üçün dünyada tövhid və risaləti, eləcə də axirətdə yaradılışınızın yeniləşəcəyini təsdiqləmirsiniz? Uşaqlığa nütfədən nə axıtdığınızı görmürsüz? Onu kamil insan olana kimi müxtəlif mərhələlərdə siz yaradırsınız, yoxsa yaradan bizik? Sizin aranızda ölümü, onu doğuran səbəblər, müddət, tez və gec olması baxımından müəyyənləşdirən bizik və biz istək və iradədə əsla məğlub olmuruq. Dünyada oxşarlarınızı sizin yerinizə qoymaq, həmişə bir dəstəni aparıb bənzərlərini gətirmək və axirətdə ora uyğun olaraq sizi yenidən bilmədiyiniz hal və surətlərdə yaratmağımız üçün. Şübhəsiz siz dünyada ilk yaradılışı, necə yaradıldığınızı və həmişə dəyişməkdə olmağınızı bildiniz. Bəs nə üçün ibrət götürmürsünüz? Heç əkdiyinizi görmüsünüz? Onu siz bitirirsiniz, yoxsa bitirən bizik? Əgər qəti şəkildə istəsək, onu mütləq çör-çöpə çevirərik və siz təəccüb və təəssüflə deyərsiniz, həqiqətən biz ziyana uğramışıq, hətta məhrum və bədbəxtik. Heç içdiyiniz suyu görmüsünüz? Onu yağış doğan ağ buluddan siz nazil etdiniz, yoxsa bizi nazil edən? Əgər istəsək onu acılaşdırarıq. Belə isə nə üçün şükr etmirsiniz? Heç yandırdığınız odu görmüsünüz? Onun ağacını siz yaratmışsınız, yoxsa bizi yaradan? Biz onu yada salmaq, qiyamət odunun yada salınması və müsafirlər üçün bəhrələnmək vasitəsi etmişik. Buna görə də əzəmətli Rəbbinin adını zikr et və onu hər bir eyb və nöqsandan pak bil. Beləliklə, and olsun ulduzların geniş səmadakı yerlərinə, onların batma və düşmə zamanına və Qur'anın hissələrinin nazil olma vaxtlarına. Əlbəttə, əgər bilsəniz, bu böyük antdır. Çünki birincisi, Allahın yaradılışda tövhid və qüdrətinin
İkincisi isə onun idarə etməkdə hikmət və mərhəmətinin dəlillərindəndir. Həqiqətən bu, göndərənin və onu qəbul edənlərin yanında kərim, çox gözəl, təriflənmiş, qiymətli və əziz bir Qurandır. O, örtülü bir yazıda və hər bir dəyişiklikdən qorunmuş lövhədədir. Ona, həmin yazılmış lövhəyə cismanilik və günah tutqunluğundan pak mələklərdən başqa heç kəs toxunmaz. Bu Qur'anın xətlərinə, şəriyyətin buyurduğu qaydada paklanmış paklardan başqa heç kəs toxunmaz. Onun mariflərini, əxlaqi rəzilətlərdən, paklanmışlardan qeyrisi bilməz. Onun arifanə həqiqətlərini yalnız məbuddan qeyrisinə ürək bağlamayan paklar dərk edərlər. O, aləmlərin Rəbbi tərəfindən lövhə, oradan Cəbrailə, ondan da Peyğəmbərin qəlbinə və oradan da cəmiyyətə nazil edilmişdir. Bu kəlamla, insanlara deyilmiş bu Qur'anla boş və yüngül davranırsınız və onu təksib etməyinizi, ruziniz, ondan olan ruziniz və həmin ruzinin şükrü edirsiniz. Belə isə, nə üçün canınız boğaza, ölümünüz çatan zaman, siz həmin halda özünüzün və ya can verməkdə olanın vəziyyətinə baxırsınız? Biz və mələklərimiz həmin can verən şəxsə sizdən daha yaxınıq. Lakin siz görmürsünüz. Bəli, bəs nə üçün, əgər siz cəzalandırılmayacaqsınızsa, əgər doğruçusunuzsa, həmin canı öz bədəninizə qaytarmırsınız? Beləliklə, əgər can verən həmin şəxs Allahın dərgahına yaxınlardan olsa, onda onun üçün asayiş, pak ruzi və nemət dolu cənnət vardır. Amma əgər sağ tərəf əhlindən olsa, onda ona, sənə sağ tərəf əhlindən salam vardır deyiləcəkdir. Lakin əgər azmış, təksib edənlərdən olsa, onda ona ilk xidmət qaynar sudur və cəhənnəmə daxil olaraq onun hərarətini dadmaq. Doğrudan da bu mətləb qəti və şübhəsiz bir həqiqətdir. Odur ki, öz böyük Rəbbinin adını zikr et və onu hər bir eyb və nöqsandan pak bil.''